Yığınca iştirakçılar Ulu Öndər Heydər Əliyevin büstü önünə tər güllər düzməklə hörmət və ehtiramlarını bildiriblər. Tədbir iştirakçıları ilk öncə cəbhə bölgəsində ateşkəsin pozulması nəticəsində şəhid olanların xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Daha sonra rayon icra hakimiyyətinin başçısı səlahiyyətlərini müvəqqəti icra edən Aqil Nəzərli, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan, bu gün də onun layiqli davamçısı Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilən siyasət nəticəsində düşmən tapdağı altında olan torpaqlarımızın tezliklə işğaldan azad ediləcəyinə əminliyini bildirib. Rayon rəhbəri Taxta Körpü qəsəbəsində abadlıq işlərinin, Laçınlı məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması istiqamətində aparılan tədbirlərin davam etdirildiyini diqqətə çatdırıb. Bildirib ki, Taxta Körpü Məmmədli, Taxta Körpü Mayıs, Mayıs Alxaslı, Mayıs Hacılar və Qarakeçdi, Mirik Sadınlar, Çınqıl Örtüklü avtomobil yollarının 12 kilometr hissəsində cari təmir və yolların saxlanması işləri aparılıb. Taxta Körpü ərazisində 84 obada və 2 qəsəbədə məskunlaşmış əhalinin fasiləsiz və normal elektrik enerjisi ilə təminatının daha da yaxşılaşdırılması üçün 10 və 4 kilovatlıq elektrik verilişi xətlərinə mütəmadi texniki xidmət göstərilib, 3000 metr uzunluğunda yararsız naqil yenisi ilə əvəz edilib. Mağazın, Şeylanlı və Mişni obalarında müvafiq olaraq 100, 160 və 250 kilovatlıq yeni transformator quraşdırılmış və digər obalarda müxtəlif gücə malik 3 transformator əsası təmir edilib və 30 transformatora texniki qulluq göstərilib. Əhalinin problemlərinin yerində öyrənilməsi və həlli yollarının araşdırılması məqsədi hesabat dövründə əhalimizin daha sıx məskunlaşdıqları şəhər və rayonlarda 31 səyyar qəbul keçirilib. 2442 nəfərin iştirak etdiyi bu qəbullarda 233 nəfərin müraciəti dinlənilib, rayon icra hakimiyyəti başçısı aparatında isə 955 nəfər rayon sakininin müraciətləri dinlənilib. Məruzə ətrafında çıxış edənlər bildiriblər ki, qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması və məşğulluğun artırılması üzrə dövlət proqramına əlavələrə əsasən Qamış və Daxal evlərdə məskunlaşmış ailələr üçün 1500 evin tikilməsi, ərazidə geniş abadlıq və quruculuq işlərinin aparılması, Qayıqı qəsəbəsindən 552 ailəlik qəsəbə istiqamətində yolun hər iki tərəfində genişləndirilməsi, obalarda olan mərkəzi yolların, körpülərin təmiri qarşıda duran vəzifələrdəndir. İcrasının sonunda qarşıda duran vəzifələrin həyata keçirilməsi üçün müvafiq qərar qəbul edilib. Gülü Əliquliyeva, Şamxal Cəlloğlu, Loğman İsmayılov, Dünya TV.